Selam aziz izleyiciler. Bu videoda məhlullar mövzusundan 10 test izah edəcəm. Başlayaq birinci sualdan. 20 selsiyədəki 800 gram doymuş məhlul 50 selsiyəyə qədər qızdırılır. Bu məhlulu doymuş hala gətirmək üçün məhlulda 50 gram X tuzu həll edilərsə Y-ı hesablayın deyir. Baxıram qrafikə. Öncə 20 selsiyəyə baxırıq. 20 selsiyədə X tuzunun həll olma əmsalı 600-dür. Burada yazmağa yer açaq. Yəni KH həll olma əmsalı 600-ə bərabərdir 20 selsidə və bizim məhlulumuz 800 qramdır. Yəni biz bilirik ki 800 qramın x-i duzun kütləsidirsə 800 çıx x qədəri də suyun kütləsidir. Kütləsi də həcmi ilə eyni olduğuna görə elə 800 çıx x-i həm də suyun həcmi götürəcəm. İndi KH'ımız 600'dür 20 selsiyədə. 600 bərabərdir. X bölünsün 800 çıx X. Yəni M həll olan bölünsün V həll edici. Vurulsun 1000. Öncə bunu həll edib tapırıq ki, məhlulda 300 gram duz var imiş. X duzu var imiş. Əgər 300 gramı duzdursa bu məhlulun, digər 500 gramı, 500 mililitrdə deyə bilərik, sudur. İndi ne inirik? Bu məhlul 50 selsiyəyə qədər qızdırırıq. 50 selsiyədə KH bilmirik neçədir. Elə onu tapacağıq. Və doymuş hala gətirmək üçün 50 qramda X duzu əlavə edəcəyik. Yəni məhlulda 300 gram duz var idi. Biz də 50 gram əlavə etdik. Oldu 350 gram duz. Amma suyun miqdarı dəyişilməyib. Və indi biz 50 selsiyədə KH-ı, yəni həll olma əmsalını tapaq. KH bərabərdir. 350 bölünsün 500. Vurulsun 1000. Cavab da alınır. 700 gram bölünsün litr. Yəni A variantı doğru cavabdır. İkinci sual. V millilitr 5 mol yar sulfat məhlulu ilə yenə V millilitr 2 mol yar sulfat məhlulu qarışdırılır. Alınan məhlulun molyar qatılığı nə qədərdir? Onu tapmalıyıq. Əgər qarışdırdığımız məhlulların həcmi eyni qədərdirsə, əmələ gəlmiş məhlulun molyar qatılığı qarışdırdığımız məhlulların molyar qatılıqlarının ədədi ortası olacaq. 5 ilə 2-nin ədədi ortası 3/5-dir. Cavab C olacaq. Üçüncü sualda İki məhlul qarışdırırıq. Birinci məhlulun molyar qatılığı 5, həcmi 200 mililitrdir. İkinci məhlulun molyar qatılığı 2, həcmi 300 mililitrdir. Və alınan məhlulun molyar qatılığını soruşur. Bu cür məsələlərdə S1, V1 plus S2, V2 bərabərdir. S son vurulsun mötərizədə V1 plus V2 düsturundan istifadə edəcəyik. Birinci məhlulumuzun 5 vurulsun 0,2 olduğunu bilirik. Aha, verilmiş həcmi mən litrə çevirdim. 200 mililitri. 0,2 litr kimi yazdım. Plus 2 molyar vurulsun 0,3. Bərabərdir. S son vurulsun. Həcmlər olur 0,5. Və bu tənliyi həll edirəm. Yəni 0,1. Yox, üzr istəyirəm. 1 plus 0,6. Bərabərdir. 0,5 vurulsun S son. Buradan da sonuncu məhlulun molyar qatılığı 3,2 mol bölü litr alınır. Cavab B olur. Dördüncü sual. Euler-Venn diagramına uyğun ifadələri müəyyən edin deyir. Öncə verilmiş məhlullara baxıram. 200 gram 10%-li məhlulda 20 gram duz, 180 gram su var. 400 gram 10%-li məhlulda isə 40 gram duz, 360 gram su var. Baxırıq. Həll olan maddənin kütləsi 20 gramdır deyir. Bu müddəa birinciyə aiddir. Məhlulda 360 gram su var. Bu, o biri məhluluna aiddir. Məhlulda 20 mol su var. 20 mol su 360 gramdır. Bu da ikinci məhluluna aiddir. Natrium OH'ın kütləsinin suyun kütləsinə olan nisbəti 1/9'dur. İstər 20/180, istərsə də
40 böl 360. Her ikisi 1 böl 9 nisbətinə uyğun gəlir. Bunu ortaya yazacağım. Ve deyir ki, məhulda 0,5 mol həll olan maddə var. Natrium OH'ın emeri 40'dır. Həll olan maddə natrium OH'dır axı. Onun 1,5 molu 20 gram eləyir. 20 gram duz da birinci, daha doğrusu duz demeyelim buna. Natrium OH deyelim. Duzu silirəm buradan, duz sözünü. Natrium OH deyelim. Və yaxud əsas yazıram. Aha. Demek 20 gram həll olan maddə harada var? Birinci məhulda var. 1, 5, 2, 3, 4. Cavab B variantına uyğun gəlir. 5-ci sual maraqlı bir məsələdir. Bizə natrium hidroksid məhlulunun sıxlığı verilib, bir də molyar qatılığı verilib və biz faizli qatılığı tapmalıyıq. Məsəl üçün mən 1 litr məhlul götürürəm. Əgər 1 litrlik bir natrium OH məhlulu götürürəmsə, molyar qatılığı da 6'dırsa, burada elə 6 mol natrium OH var. Bu da 240 gram natrium OH deməkdir. Çünki natrium hidroksidin emeri 40'a bərabərdir. Və götürdüyüm məhlulun molyar qatılığı, daha doğrusu, sıxlığı 1,2'dir. Sıxlığı 1,2'dirsə, rho bərabərdirsə 1,2'yə, rho bərabərdir m böl v düsturundan mən bu məhlulun kütləsini də tapa bilərəm. M bərabərdir rho vurulsun v. Yəni 1,2 vurulsun 1. Bu da elə 1,2 kilogram deməkdir. Yəni 1200 gram. İndi artıq faizli qatılığı tapmaq üçün hər şeyi tapmışıq. Məhulda 240 gram natrium hidroksid var və məhulun öz kütləsi 1200 gramdır. İndi omeqanın düsturu ilə faizi tapa bilərik. Və yazırıq, omega bərabərdir 240 bölünsün 1200 vurulsun 100%. Bu da bərabər olur 20%-ə. Yəni cavab 20'dir. 6-cı sualda iki məhlul qarışdırılır. Bu dəfə yaranan məhlulun faizli qatılığını tapmaq lazımdır. Bayaq buna oxşar bir məsələ həll etdik, amma orada molyar qatılığı hesabladıq. Bu dəfə faizli qatılıq. Düsturumuz bayaqkına oxşardır. M1 omega 1 plus M2 omega 2 bərabərdir. M1 plus M2 vurulsun omega son. Yəni 80 vur 40 plus 160 vur 25 bərabərdir. Kütlələrin cəmi 240'dır. Vurulsun omega son. Deməli 3200 plus 4000 bərabərdir 240 vur omega sona. Buradan da omega son bərabərdir 7200 bölünsün 240. Cavab 30% olur. 7-ci sual. A, B, C, D, E məhlullarının molyar qatılığını tapmalıyıq. Çətin bir şey yoxdur burada. Molyar qatılığının düsturu C bərabərdir. N bölünsün V'dir. Bizə N'ni də veriblər, V'ni də veriblər. Sadəcə millilitrlə veriblər həcmi. Biz onu litrə çevirəcəyik. Yəni 600 yox, 10'da 6. 500 yox, 10'da 5. 10'da 3. 10'da 4. Və 10'da 2'dən istifadə eləyəcəyik. %36 bölünsün 10'da 6. Böyle 10'da 6 demektir. Sonra 10'da 4 böl 10'da 5 nünü V'ye bölürük. Bu 10'da 8 demektir. Sonra %36 bölünsün 10'da 3. Bu 1,10'da 2 demektir. Sonra %32 bölünsün 10'da 4. Bu 10'da 8 edir. Və axırıncısı %24 bölünsün 10'da 2, bu da 1,10'da 2'ye bərabər olacaq. Və gəldik çatdıq situasiya suallarına. Təcrübə üçün götürülmüş X turşusu məhlulunun qatılığı məlum olmadığından kimyaçıya onun qatılığını müəyyən etmək tapşırığı verilmişdir. O, nəm havada tüstülənən bu turşunun məhlulundan 100 ml götürərək kimyəvi stəkana keçirdi.
ve içerisine salınmış lakmus kağıdı benövşeyi renge boyanana kadar üzerine pipetle damcı damcı 1/5 molyar natrium hidroksit məhlulu əlavə etdi. X turşusunun kimyəvi formulunu yazın. Bu deməli tüstülənən turşu xloriddir. X turşusunun natrium OH ile məhlulu ilə natrium OH məhlulu ilə reaksiyasının tənliyini yazın. Xlorid plus natrium OH alınır, natrium xlorid plus su. Təmsallaşdırmağa ehtiyacı yoxdur. Baxın, burada 100 ml xlorid götürülüb, yəni V bərabərdir 1/10 litr. Və üzərinə əlavə olunan natrium hidroksid məhlulu 1/5 molyardır. Yəni S bərabərdir 1/5 mol böl litr. Və deyir ki, lakmus kağızı bənövşəyi rəngə boyanana qədər natrium OH məhlulu əlavə etdi. Bu o deməkdir ki, xlorid artıq bitənə qədər natrium OH əlavə olunub. Niyə bitənə qədər? Hardan bu nəticəyə gəldik? Əgər qabın içində xlorid qalsaydı, orada lakmusun rəngi qırmızı olacaqdı. Çünki turş mühitdə lakmus qırmızı rəngə boyanır. Bənövşəyi rəngə lakmus keçibsə, artıq neytral mühit yaranıb. Neytral mühitdə natrium xlorid əmələ gətirir. Natrium xlorid neytral mühit deməkdir. Deməli, H xlor bitib, natrium xlorid qalıb sadəcə, yəni bənövşəyi rəng onun nişanəsidir. İndi 10-cu sualda deyir ki, lakmus kağızı bənövşəyi rəngə boyanana qədər 40 ml natrium hidroksid məhlulu sərf olunarsa, götürülmüş turşu məhlulunun molyar qatılığını hesablayın. 40 ml natrium OH V bərabərdir %4 litr deməkdir. Onda belə çıxır ki, burada natrium OH-un mol sayını tapa bilirik. S-ni və V-ni biliriksə, nü bərabərdir SV, 1/5 vurulsun, %4, bu da eləyir %2 mol. Aha, %2 mol natrium OH lazım olubsa, götürdüyümüz birinci məhlulda da elə %2 mol xlorid olub. Aha, nü bərabərdir %2. V-ni bilirdik, bu da nü. İndi biz S-ni tapmalıyıq. S bərabərdir nü böl V. O da %2 böl 1/10 bərabərdir 1/2 mol böl litrə. Bu da belə tapdıq. Bütün suallar izah olundu, bitdi. Növbəti videolarda görüşənə dək hələlik.